şagirdlərim, bugün baxacağıq bərabərsizliklər mövzusuna. Öz konspektim və dokumentasiyam tam hazır olmadığı üçün, yeni dərs ona yetərincə zaman ayıra bilmədiyim üçün 9-cu siniflər üçün nəzərdə tutulan Güvən Nəşriyyatın 2025-ci il həm qayda, həm də ki test toplusundan istifadə edəcəm inşallah ki. Başladıq bərabərsizliklər. Bərabərsizlikləri mən sizin üçün bir neçə başlıq ayırmışam. Bugün baxacağıq interval başlığına, ədədi bərabərsizliklərin əsas xassələri başlığına, bir dəyişənli xəttli bərabərsizliklər və onların alt başlıqları xəttli bərabərsizliklər, sistemi xəttli bərabərsizliklər, heyət haqqında. Daha sonra bizdə qalacaq kvadrat bərabərsizliklər, onun daxilində intervallar üsulu var, rasional bərabərsizliklər və modul bərabərsizliklər. Bunun önündə də bizim inşallah ki bərabərsizliklər mövzumuz bitir. Əslində adı və kiçik xırdalıqlar çox olmağına baxmayaraq olduqca rahat bölmədir. Yəni diqqətinizi ayırsaz bacaracağınızdan əminəm. Başladıq intervallardan. Ümumiyyətlə interval deyəndə biz nə başa düşürük? İntervalın əsas necə deyim bizə izah eləməli olduğu şey aralıqdır. Yəni biz interval sözünü aralıq kimi qəbul edə bilərik. Intervallar bizə müəyyən formada verilir. Mötərizələrlə bildirilir. Məsələn, 4 bucaq mötərizə var, buna parça deyirik. Dairəvi mötərizə var, buna interval deyirik. Və fiqurlu mötərizə var ki, bunu zaten biz çoxluqda görmüşdük, burada istifadə eləməyəcəyik. Sadəcə mötərizələrə bir nümunədə demək istədim sizin üçün. Baxırıq maddələrimizdən. Birinci götürdüyümüz x ədədi həm A-dan böyükdür və ona bərabərdir, həm də B-dən kiçikdir və ona bərabərdir. Bunu biz necə başa düşürük? Ümumiyyətlə, bizdə işarələrimizdən, bərabərsizlik işarələrimizdən kiçikdir, böyükdür, kiçikdir və bərabərdir, böyükdür və bərabərdir işarələrimiz var. Buna kiçik bərabər və yaxud da böyük bərabər də deyilir. Lakin əsas oxunuşu kiçikdir və bərabərdir, böyükdür və bərabərdir formasında olacaq. Qısa olaraq kiçik bərabər, böyük bərabər də deyə bilərik. Bizə bərabərsizlikləri kiçik və böyük formasında verdikdə biz onları boş dairə və yaxud da açıq dairə, içi rənglənməmiş dairə də deyirik. Kiçik bərabərdir və yaxud da böyük bərabərdir formasında veriləndə isə dolu dairə və yaxud da qara dairə də deyilir. Yəni hər bir müəllimin ifadəsi fərqlidir. Bu şəkildə qeyd olunur. Deməli, bu içində boş olan dairə görəndə biz bu işarələri nəzərdə tutacağıq. Doluları görəndə isə daxilində bərabərdə olmaqlarını da nəzərdə tutacağıq inşallah ki. Davam edirik. Bu kiçik anlayışlarımızdan tanış olduq. Müəyyən bir x ədədi götürmüşdük. Dedik ki, həmin x ədədi A-dan böyükdür və bərabərdir. B-dən isə kiçikdir və bərabərdir. Həmin x ədədinin müəyyən bir nöqtəsini biz deyə bilmərik. Ancaq onun intervalını, yəni aralığını deyə bilərik. X ədədi A-dan böyükdür və bərabərdir deyiriksə, müəyyən bir ədəd oxu çəkilir. Aşağıda sizin üçün çəkəcəm. Müəyyən bir ədəd oxu çəkirik. Tutaq ki, A nöqtəsi buradadır, B nöqtəsi buradadır, qeyd olunur. A-dan böyükdür və bərabərdir. Tamam. Bərabəri görən kimi dairəmi doldururam, böyükdür. Gəldim. Bunu tamamilə sonsuzluğa uzada bilərdim. Hansı halda? Mənim ikinci şərtim olmasaydı. Amma ikinci şərtim də var ki, həmin x ədədi B-dən kiçikdir və ona bərabərdir. Yəni, mən burada B-ni görən kimi dayanmalıyam. Bərabər işarəsini gördüm, ona görə dolu dairə yazdım və B-dən kiçikdir. B-dən kiçikdir, tamam. B-dən kiçiklər də işarə elədim. Deməli, həmin x ədədi və yaxud da x dəyişəni bu aralıqda, bu intervalda bizim üçün qiymətlər alır. Bu şəkildə. Daha sonra baxırıq ikinci qaydamıza. İkinci qaydamızda isə birincisindən fərqli olaraq A-dan böyükdür və bərabərdir, B-dən isə sadəcə kiçik olduğunu bildirib. Əsas məqsədi də bu dairəni göstərməkdir. A-dan böyükdür, bərabərdir, götürdüm A-dan böyük bərabərləri, B-dən kiçikdir və salam, yəni B-dən kiçikləri götürürəm, lakin B-ni artıq götürə bilmirəm. Bizim birinci şərtdə A-da ola bilər, həmin x bərabərdə A-da ola bilər. X bərabərdir, B də ola bilər. Amma ikinci şərtimizdə x bərabərdir A olar, x bərabərdir B olmaz. Bunu da bizə bildirmək istəyir. Bu şəkildə. Sonra keçirik üçüncü şərtimizə. Üçüncü şərtimizdə isə A-dan böyükdür, ciddi böyükdür də deyirik bunlara. Ciddi böyükdür, ciddi kiçikdir işarələri. A-dan böyükdür,
B'den ise kiçiği beraberdir. Yani x a'ya beraber ola bilmez. X mütləq ki a'dan böyükdür. A'dan böyükləri götürürük. B'den ise kiçik beraberdir. B'den kiçik beraberləri götürürük ta ki a'ya kadar. A ile B'nin aralığında olmalıdır. Yani intervalında olmalıdır. Ve beraberlik işaresini gördük. Nöqtəmizdə qara nöqtə elədik və yaxud da içi dolu dairə elədik. İndi keçirik digərinə. X ədədi A'dan ciddi böyükdür, B'den ise ciddi kiçikdir. Yine eyni aralığı, yani eyni interval götürürük. Sadece bu dəfə bizim hər iki dairəmiz boş dairə olacaq. Yani burada da bu işarədən istifadə edəcəyik, burada da bu işarədən istifadə edəcəyik. Çıkarım buradan. Aralığımız ise A'dan böyükdür. Gəlirik B'ni gördük, dayanırıq. B'den de kiçiydi, gəlirik A'nı gördük, dayanırıq. Bundan ibarət olacaq. Daha sonra bura qədər gəldiyi mörtəzələrdə sizə indi izah eləmək istəyirəm. Baxın, əgər böyük bərabərdir, kiçik bərabərdir işarələr varsa biz parça mörtəzədən və ya da kvadrat mörtəzədən, burada parça deyirik, parçalardan istifadə edəcəyik. Yəni bu bərabər işarəsini gördüksə iki dənə şey yadımızda saxlayırıq. Biri dairənin içi dolu olduğu və parça. Və salam, bərabər işarələri bunları nəzərdə saxlayır. Əgər x ədədi A'dan böyük bərabərsə, deməli A'nın yanında parça işarəsi, B'den kiçik bərabərsə, deməli B'nin yanında da parça işarəsi olacaq. Baxıram, ikinci şərtdə deyir ki, x ədədi A'dan böyük bərabərdir. Yenə böyük bərabərsə A'nın yanında parça işarəsi, B'den isə ciddi kiçikdir. Yani burada intervaldan istifadə edəcəm. Sadəcə kiçikdir, böyük işarələr olduqda yadımızda saxlamalı olduğumuz şey boş dairə və intervallardır. Yəni yumru mörtəzələrdə deyə bilərik, böyüklük kiçikdir işarələr 3. Yəni əgər B'nin yanında bərabər yoxdursa, ona mən kvadrat mörtəzədən istifadə eləmirəm. X ədədi B'dən ciddi kiçikdirsə və salam intervalımı qoyacağım. Və yaxud da yumru mörtəzəmi qoyacağım. Burada da həmçinin işarəyə baxırıq. Bərabər işarəsi deyil. Deməli yumru mörtəzədir. Burada bərabər işarəsidir. Kvadrat mörtəzədir. Yazdıq. Burada da həmçinin hər ikisində ciddi böyük və ciddi kiçik işarələrdir. Ona görə ifadəmiz oldu. Mörtəzələrimiz oldu bu şəkildə. Bu işarəndə nə olduğunu biz çoxluqda keçmişdik. Daxildir deməkdir. Yəni x daxildir. AB aralığına, x daxildir AB, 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 fərqləri isə mörtəzələrindədir. Burada həm A, həm B x-a daxildir. Burada sadəcə A x-a daxildir. Burada sadəcə B x-a daxildir. Digər misalda isə, digər nümunəmizdə isə həm A, həm B x-a daxil deyil. İndi mən aşağıda bunlar haqqında nümunə yazım sizə. Yazarkən zamanımız getməsin deyə donduracağım. Yazdım. Birinci nümunəmizdə deyir ki, x daxildir 8-10 parçasına. Bu nə deməkdir? Yəni x-in ala biləcəyi qiymətlər çoxluğu 8-i alır, 9-u alır, 10 alır. Parçada varsa 8-i də 10'u da götürə bilirik. Və onlar arasında olan 9'u. Mən daha kiçik, rahat yazmaq üçün daha kiçik rəqəmlər götürdüm. Burada x bərabərdir 8'i alır. Hardan bildik? Çünki kvadrat mörtəzədir. Yazdım 8, 9, 10'u alır mı? Yok. Çünkü dairə və mörtəzədir. Və salam. X oldu bu çoxluq. Sonra keçirik üçüncü nümunəmizə. Üçüncüdə nə deyir? X bərabərdir 8'i almır. Çünki yumru dairədir. 8'in üzərinə xətt çəkdim. 9'u alır, 10'u da alır. Çünki kvadrat mörtəzədir. Və salam. Dördüncü nümunəyə baxıram. X bərabərdir 8'i də almır. 10'u da almır. Yəni x sadəcə 9 olacaq. Və salam. Bu da bizim oldu. İlk 4 qaydamıza nümunə. Digərlərinə baxırıq. Digərlərində deyir ki, A böyük bərabər, üzr istəyirəm, x böyük bərabərdir A-dan. Deməli, bizim x ədədimiz A-dan böyük və ona bərabər olan hər bir rəqəmi ala bilər. Hər bir ifadəni ala bilər. X-i yenə bilmirik hansı aralıqdadır. A nöqtəsi sadəcə bizə verilib. Əgər A nöqtəsi buradadırsa, biz onu bərabərlik işarəsinə görə dolu dairədən yazacağıq və x ondan böyük. Böyük dedikdə ədəd oxum biz sizdən keçmişik. Nəyə gedirdik? Sağ tərəfə gedirdik. Və burada bir məhdudiyyətimiz yoxdur. Birinci, ikinci, üçüncü, dördüncü misallarda
daha doğrusu 1, 2, 3, 4-cü misallarda bizim müəyyən bir məhdudiyyətimiz vardı. Həm A-dan istifadə olunurdu, həm B-dən. Ona görə biz həmin aralıqda x-ları yaza bilirdik. Amma burada isə heç bir məhdudiyyətimiz yoxdur, sonsuz saydadır. Ona görə deyirəm ki, x A-dan böyükdürsə, sonsuzluğa doğru gedəcək. A-dan çıxır, sonsuzluqda dayanır. Nümunə olaraq belə verə bilərəm. Məsələn, deyirəm ki, x ədədi və yaxud da olsun elə x ədədi. X ədədi böyük bərabərdir, tutaq ki, 18-dən. X ədədi 18-də olar. A-nın yerinə 18 qoydum. X ədədi 18-də olar. 19-da olar. 45-də olar. 125-də olar. 652-də olar. 786-da olar və s. və ilaxır. Yəni 18-dən böyükdür deyirəmsə, böyük və bərabərdir deyirəmsə, 18-də götürür və 18-dən böyük istənilən rəqəmi götürə bilir. Onda biz müsbət sonsuzluqla işarə edirik. X böyükdür A nə deməkdir? Yenə 18 nümunəsini gətirirəm. X böyük bərabərdir 18, X böyükdür 18. X böyükdür 18. Yəni X 18 ola bilməz. 18-dən böyük nə istəyirsə ola bilər. Ən kiçik isə 19-a bərabər olacaq. X əgər 18-dən böyükdürsə, ən kiçik 19-a bərabər olacaq. 19, 29, 42, 57, 765, 223 və s. və axır hansı rəqəmi istəyirik qoya bilərik müsbət sonsuzluğa doğru. Daha sonra gəldik x-in kiçik olduğu hallar. X əgər b-dən kiçikdirsə, onda mənfi sonsuzluğa doğru gedəcək. Kiçiklər demişdik ki, sol tərəfə gedir. Məsələn, yenə götürürəm x kiçik bərabərdir. Tutaq ki, 27-dən. 27 b-nin yerində olur. 27-dən kiçik və ona bərabər. Yəni x 27-də ola bilər. 27-dən kiçik bütün rəqəmlər ola bilər. Ta ki, mənfi sonsuzluğa qədər. Məsələn, onlar 12, mənfi 45, mənfi 620, mənfi 786 və s. və ilaxır. Heç bir fərqi yoxdur. Daha sonra x ciddi kiçikdir. B-dən b-nin yerinə 27 qoymuşduq. Deyirik x kiçikdir 27-dən. Yəni x 27 ola bilməz. 27-dən kiçik hər bir rəqəmi alar. Məsələn, x də daxildir r deyirsə, yəni həqiqi ədədlər deyirsə, yəni mənfi sonsuzluq, müsbət sonsuzluq arasında bütün rəqəmləri ala bilər. Bu bizim anlayışlarımız. Mötərizələrə də baxaq. Yeni baxırıq ki, əgər bərabər işarəsi varsa, demək kvadrat mötərizədir. Bərabər işarəsi yoxdursa, intervaldır. Bərabər işarəsi var, kvadrat mötərizədir. Bərabər işarəsi yoxdur, intervaldır. Bunları öyrəndik. Və sonsuzluq işarələrində necə olacaq? Sonsuzluq işarələrində ancaq yumru mötərizə və yaxud da dediyimiz kimi intervallar olacaq. Yəni müsbət sonsuzluq, mənfi sonsuzluq. Gəlin qələmlə yazım. Mənfi sonsuzluq, müsbət sonsuzluq işarələrində əgər parça görsək, bu variant qəti səhvdir. Ola bilməz. Ancaq yumru mötərizə ola bilər. Hətta bəzən olur ki, bizə şagirdləri çaşdırmaq üçün misallar verilir. Misal nədən ibarətdir? Tutaq ki, biz misalı həll eləmişik. Cavab tapmışıq ki, 56-dan tutaq ki, 56-dan böyük bərabərdir. Cavabı bunu tapmışam ki, x böyük bərabərdir 56-dan. Deməli, nə olar? 56-dan müsbət sonsuzluğa qədər. Bizə cavabı birinci verir bu şəkildə. A bəndi yazıram. B bəndində verir bu şəkildə. 56-dan müsbət sonsuzluğa. C bəndində verir bu şəkildə. 56-dan müsbət sonsuzluğa. Sizcə hansı olacaq? Düşünün. Bəli. Təbii ki də cavab olacaq bizdə B bəndi. Nə üçün? Çünki birinciyi biz burada bərabər işarəsini görürük. 56-nın yanında mütləq ki, kvadrat mötərizə olmalıdır. Burada kvadrat mötərizə yoxdur. A bəndən çıxdı. Gəlirik, baxırıq, burada 56-nın yanında kvadrat mötərizə var mı? Var. X 56-dan böyük və bərabərdir. Böyükdürsə, bizdə müsbət sonsuzluq var. Çünki ikinci bir rəqəmimiz yoxdursa, yoxdur ki, o artıb, gəlib həmin rəqəmdə dayansın. Baxın, burada nə idi? A-dan çıxdı, artdı, gəldi B-də dayandı. Amma bizdə artıq burada elə bir şansımız yoxdur ki,
X artsın, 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 hardansa dayansın. Dayanmır, gedir sonsuzluğa doğru. Sonsuzluğun yanında da hansı işarə olacaq dedik? Yumru mörtəsi, interval işarəsi. Deməli, B bəndi də düzdür. B bəndini qaralayıram ya da kənarla işarə qoyuram. Heç bir fərq yoxdur. Kvadrat mörtəsi olduğu üçün də bu variant tamamilə səhvdir. Və salam, bu bizim oldu. İntervallar haqqında əsas anlaşdığımız həqiqət ədədlərdə dəyəndə biz başa düşürük mənfi sonsuzluqdan müsbət sonsuzluğa.